bu həftə Starlife'da. Onlar haradan gəlib, kətdən gəlib, orada kəndi bu açığından gəlib. Amin. Məni sizin həyat və yaradıcılığınız maraqlı deyil. Ay, ay. Vay sizin halınıza. Kim oxşayır Toncay? Mən Azərbaycanın Sibel canıyam. Sən elə canı uçur. Adama deyirlər gözüm aydın. Belə bəbəyim də üstəlik. Mənə nə? Artıq ora həsrətdir, gedə bilmir. Gedə də bilməyəcək. Daha bir məhşur bıçaq altına yatdı. Bu mənim canımdır da, bu mənim. Özümü xoşbəxt sayıram, mən də Zəlim xanımdan bir devirdə yaşamışam. Hansı gün Zəlim xan köçüb desələr, o gün bircə də bu o səkər.